Hamınızı hoş gördük. TikTok, YouTube izleyicileri. Bugün sizleri 160'ın yoluna 50-60 metr məsafədə olan yenicə təmir olunub 10 günə təhvil verilən evimizdə tanış edirəm. Buyurun. Ev 1 sot yarımda yerləşir. Evin tikilişi yüksək keyfiyyətli materiallarla işlənib. Evin keyfiyyətinə zamanat verilir. Evin tikilişinə söz ola bilməz. Evimiz 3 otaqlı 72 kvadratdan ibarətdir. Ev kürsülüdür. Gəl, buyur, gəl içəri. 5 daşın üstündə tikilib. Ev koridor sistemidir. Daxil olan kimi bizi koridor qarşılayır. Daxil olan kimi bizim sol tərəfimizdə bir otağımız. Buyur, çək. Sağ tarafımızda zalımız, maratalı, gördüğünüz gibi geçen, geniş, gizli ışıklarla yığılmış otak ve diğer bir otakımız. Gördüğünüz gibi normal standart dikilmiş, geçen keyfiyyatlı materiallarla işlenmiş evdir. Ve bizim mətbəximiz. Balaca bir ışık olmadığına göre karanlık düşür. Ve mətbəx, mətbəxin penceresi tam arka hissəyə bakır. Ve bizim sanitar qovşağımız. Sanitar qovşağı da 10 gün ərzində maksimum olarak hazır olacak. Ve deməli, evin abo sistemi zövqünüzü uygun olduğuna göre siz tərəfdən vurulacak. Sanitar qovşağın aksesuarları da siz tərəfdən takılacak. Eğer qiymətdə razılığa gəlsə, onları da biz edib təhvil verə bilərik. Ve evin qiyməti 47 min manat. Bizi izlediğiniz için teşekkürler.